Dövlət Təhlükəsizliyi Xidməti, Azərbaycan və Ermənistan Xüsusi Xidmət Orqanlarının nazirlərinin baş tutmuş görüşü haqqında məlumat yayıb. Məlumatda deyilir, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev və Ermənistan Respublikası Milli Təhlükəsizlik Xidmətinin direktoru Armin Abazyan arasında 2021-ci ilin yanvarın 8-də Azərbaycan-Ermənistan dövlət sərhəddinin Naxçıvan Muxtar Respublikasından keçən hissəsində neytral ərazidə və yanvarın 10-da isə Ermənistanın Sünik vilayətinə aid həmsərhəd, Voroton və Şurnuq yaşayış məntəqələrində görüşlər keçirilmişdir. Sonuncu görüşdə Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev və müqabil ölkənin sərhəd xidmətinin rəhbərliyi iştirak etmişdir. Görüşlərdə dövlət sərhədlərində baş vermiş insidentlərin birgə araşdırılması, Azərbaycan Respublikasının Dağlıq Qarabağ və işğaldan azad olunmuş ərazilərinin təhlükəsizliyi, döyüş zonalarında meyitlərin basdırıldığı yerlərin müəyyənləşdirilməsi və əsirlərin dəyişdirilməsi, həmçinin 1-ci Qarabağ və Vətən müharibəsində itkin düşmüş, girov götürülmüş şəxslərin talelərinin aydınlaşdırılması ilə bağlı məsələlər müzakirə olunmuşdur. Eyni zamanda aparılmış danışıqlarda 10 noyabr 2020-ci il tarixli 3 tərəfli bəyanata əsasən əldə edilmiş atəşkəsə davamlı riayət edilməsinin hər iki xalqın, o cümlədən Qarabağın Azərbaycanlı və erməni icmalarının maraqlarına və təhlükəsizliyinə xidmət etdiyini vurğulanmışdır.